Salam əziz tamaşaçılar, sizinlə Misra verilişinin növbəti buraxılışında görüşməyimizə şadıq. Verilişimizin bu buraxılışı mübarək Ramazan ayına təsadüf edir. Bu münasibətlə hamını təbrik edir və orucularınızın qəbul olmasını arzulayırıq. Bugün irfani şeirlərdən danışacağıq, gözəl irfani şeirlər eşidəcəyik, gözəl məddahımız irfani şeirləri bizim üçün ifa edəcək. Şair qonağımız, sevən hər kəs məni var olduğum üçün sevdi, leyk sən sevdiyin üçün elədün var məni, misralarının müəllifi Vüqar Mücahid. Məhtah qonağımız isə gözəl Əhl-i Beyt məhtahı Kamran Həzindir. Hoş gəlmişsiniz. Təşəkkür. Təşəkkür edirəm dəvətimizi qəbul elədiyinizə görə. İlk sualı şair qonağımıza vermək istəyirəm. Hər bir şair özünün xidmət elədiyini düşünür. Biri oxucuların mənəviyyatını zənginləşdirdiyini düşünür. Biri oxuculara nəsə öyrətdiyini düşünür. Və hər bir yaradıcı insanda da tükənmək qorxusu təhər bir hiss olur. Və bəzi hallarda da təbiətin qışı, yayı, yazı, payızı olduğu kimi şair qəlbinin də fəsilləri olur, bəzi hallarda yaza bilmir, təb öləziyir. Maraqlı budur ki, Allah Taalaya olan hisslərini şeiri köçürən insanlarda təb itəndə onu necə istəyirlər Allahdan və necə bərpa edirlər? Ya Allah, Bismillahirrahmanirrahim, mən də salamlayıram sizi, hörmətli tamaşaçıları. Allah hər kəsin oruc namazını qəbul edəsin. Çox sağ ol, Kamal, çox sağ ol suala görə. Təb həqiqətən də çox qəribə bir şeydir. Təblə yazılan şeirlərin də fərqi zora təb bəzən olur ki, çox bəzən bir şeir təb olmur, bəzən bir ay çəkir bir şeiri, bir ay, iki ay, bəzən olur, heç tamamlaya bilmirsən, elə o qədər bir beyt, iki beyt şeirlər var ki, təb olmur yazmağa, elə qeydirsən, ora alınmır yazmağa. Ancaq təbii ki, təblə yazılan şeirlər daha fərqli olur, zora təb çətinliklə yazılan şeirlərdən. Çox vaxt biz təvəssümdən yazırıq şeirləri. Allahdan istəyirik, hansısa bir müqəddəsə təvəssül edib yazırıq. Olmayanda da olmur da alınır. Allah kimi yazsın. Və sizdə səs sözünüzə baxmayanda belə hallar olubmu? Mən bilən, sənin də səsinlə bağlı müəyyən problemlərin olmuşdur. Onda hansı hissləri keçirirdiniz? Məsələn, çünki digər xanəndələrdən fərqli olaraq siz öz səsinizi Allaha, Allahın dininə, bunun təbliğatına həsr eləmişsiniz. Nə ilə bərpa edirsiniz? Ya Allah, Bismillahirrahmanirrahim. Mən də sizi salamlayıram, tamaşaçılarımızı salamlayıram. Allah tutulan orucları, qılınan namazları, edilən duaları dərəcəyə qəbul etsin inşallah. Deməli, Kərbəlayı, bələt də vaxt olur mu səsiz, səs tutulur, onu şeirlə əvəz eləmək olur. Yəni, sizin yazdıqlarınızı biz oxuyuruq. Şeirlə əvəz eləmək olur. Mənim səsim batmışdı. 8 ay Kərbəla mənim səsim batdı. Danışa bilmirdim. Elə dükana gedib, mağazinə gedib, yazırdım varaqa, belə göstərim. 8 ay demək olar, danışa bilmədim. Həkimlərimizin böyük əməyi oldu. Küllü miqdarda pulum getdi. Sonra mənə bir nəfər dedi ki, vəziyyət də biraz çətin idi. Qış ayına düşmüşdü. Bir nəfər dedi, mən ged imamınızaya. Dedim, imkan da yoxdur. Dedi, birdir, yol tap, ged imamınızaya. Nəsə,
Pul da düzdüm, koştum. Getdim İmam Rıza'nın ziyaretgahına. Çatdım orada xuddamlar var. Gedmiş görmüş orada işçilər var. Yaxınlaşdım onlar dedim bəs. Mərizəm Azərbaycanda məhdaqlardan biri yerim mərizəm. Tutulub səsim. Danışa bilmirdim. Oynandılar. Gəlmişim qulağımda deyirəm. Eşitmir səsimi. Qayıtdı mənə dedi. Harada qalsan dedim bəs filan mehmanxanada. Dedi mənə ki neçə gün buradasan dedim. 5 gün buradayım. Dedi oteldə bir daha qalma. Gəl dağınca. Düşdük. Deməli İmam Rızanın əsli qəbri aşağıda gedənlər görüb bilirlər. Düşdü, bir dənə balış götürdü, bir dənə yorğan. Aynen düşdü oraya əsli qəbri. Dedi 5 günü burada qalacaqsan. Dedi 5 günü burada qalacaqsan, otelə bir dənə gedərsən, yeməyə gedərsən, gəl sonra yat burada, axşamlar burada qal. Kərbəlayı bir gün, iki gün, üçüncü gün gördüm, uşaq bağaz qıdıqlanır. Uşaq ses oxumaq istəyir. Özüm-özümdə zümzümə elədim, bir mərsiyə var, İmam Zaman ağa aiddir, ey gözüm ağlama məqla gələcək, qəm yəmə, məhdiyim məqla gələcək, belə bir mərsiyə var. Onu xırdı-xırdı zümzümə elədim, gördüm oraya səs gəlir. Səs gəlir, oradan çıxdı ziyarətdən 5 günü ki qaldım orada, oradan özü Bakıya gəldikcə, oraya Bakıda gəldi, çatan kimi səs demək olar, açıldı, tam açılmağı da Əhliyyə gecəsinin birinci günü oldu. Tam səsim açıldı, Allaha düzdür. Həkimlərimizin də böyük əməyi oldu. Fəxriyyə xan var şəhərdə. Onun böyük əməyi oldu. Çox sağ olun, təşəkkürünü bildirəm ona da. Amma ki, əsr getdim İmam Rıza'da. Təmiz demək olar ki, açıldı səsim. Şükür olsun Allah. İndi Allahın bir lütfündən, belə deyilər, o sesonsu da vermişdi. Bir dəfə də alınandan sonra verib. İndi Allahın öz hikməti var. Bir növ, belə deyək, yenilənmiş lütfdən bizi də feyziyab eləsəydin, yaxşı olardı. Bismillahirrahmanirrahim Ya Rəhmanu, Ya Rəhim Ey külli əmrə qadir, ey əffədən günahi Ey imtahayan günündə yə əhli xəta pənahi Agillər ondan ötri Səslər səni ilahi Ehsan edən də sənsən Fəryad edən də sənsən Yoxdan yaradmısan sən Hökmünlə kainatı Dərk eyləyən tapılmayan Sən qurduğun büsatı Heç kəsdə yox o qüdrət xəlq eyləsün həyatı İmkan edən də sənsən icad edən də sənsən Kim görsə qəhri səndən daim çəkər əziyyət Lütfün görən tapıb duyur bir sönməyən sadəyət Qəhrində nari duzəyək, lütfündə bağı cənnəyət Divan edən də sənsən Din şad edən də sənsən Qaldım bugün nədən sən Səhrarən içrə tənha Ya tək səni çəkib dur Ağuşuna ya bu səhraya Sən tək bu çöldə mahir Yoxdur mu özgə şeyda Əfqan edən də sənsən,
feryad eden de sensen. Feryad eden de sensen. Azizim dostun olsun. Dost ol ki dostun olsun. Allah dostunu dost tut. Allah da dostun olsun. Allah da dostun olsun. Teşekkür ederim Kamran. Şair bu şehirden de eşittiği şeyi üstadımız Ələmdar Mahir'in şehrini okudu. İmkan eden de sen sen, imdad eden de sen sen, kafiyelenme belə gedir bir maraqlı formada ifadə edir öz hislərini və fikirlərini. Forma sizin üçün nə dərəcədə əhəmiyyətlidir? Dəqiqətən də çox gözəl alınır yeni forma. Maşallah, mən sənin də yazılarını izləyirəm. Bu işlərdə zən daha çox yeni formalı şeirlərim var. Çox gözəl alınır. Həm də qulağı çox yormur. Adam nə qədər eyni şeir, eyni formada şeirlər dinləyər. Qulağı çox yormur. Yenilik kimi gələndə insana çox gözəl alınır. Məndə də bir-iki dən belə bir, belə deyək də, cinas tərkibli, cinas yox, cinas tərkibli. İndi inşallah növbəti dəqiqələrdə deyər qulağa sarısın onu da. Cinas tərkibli qəzəllərim var. Bir neçə dənə, çox da yoxdur. Ancaq çoxu elə köhnə klasik üslubu qoruyub saxlayıram oralarda. Güşəyi tənhadəyəm, tək həmdəmin bu dərdi vardır. Cismi cansızlar, nə bilsin aşiqin, nə dərdi vardır. Həqqi izhar eylədim, tək qaldım, amma zülmikara əymədim baş, çünki zillət izzət əhlindən kənardır. Ümmid ilə qorxu arasında məskun oldu neydil, aqibət bəlkə behişdir, bilmək olmaz, bəlkə nardır. Xəlqi rahi müstəqimə dəvətə məsuldu mərdum, leyki çakər olmuş iblisə çoxi mərdi məzardır. Fisqüvə bir ləhzə ortaq olmaram mən, qılma təhdid, sanma ey namərdi fasiq, qorxudan mərdi məzardır. Qafil olma, rahı dövşəndir səadət yurdi, fərz et, bir tərəf fəsli zimistan, bir tərəfdə laləzardır. Qaldı sahibsiz mücahid, qaldı sahibsiz mücahid, viran oldu ömrü bağı, bağıbana müntəzirdir. Bağıbana müntəzirdir, xar əlindən lalə zardır. Bağıbana müntəzirdir, xar əlindən lalə zardır. Təşəkkür edirik. Bu adətən cinasından aşıq ədəbiyyatında çox istifadə edilir. Nisbətən onlarda forma rahat olur. Sən bu biraz da qəliz bəhirdir. Hə, biraz qəliz. Həm də ki, hər beytin həm qafiyyəsini, o biri beytlə cinas eləmişəm. Könüllərin riqqətə gəlməyindən danışdı Kamran qardaşımız. Könlün riqqətə gəlməyində mənanın daha çox rolu var, yoxsa formanın sənə fikrincə? Könüllərin riqqətə gəlməsindən mənim zənnimcə yazılan şeirin, şairin yazdığı haldan daha çox asılıdır ki, şair nə qədər halla, nə qədər özü riqqətə gəlibsə, bu dinləyicini o qədər də riqqətə gətirə bilər. Mənim zənnimcə belə olar. Düzdür, məna da, şeirin forması da, o da rol oynayır. Ancaq ən əsas rol, mən elə bilirəm ki, şairin öz halından, o yazdığı bir şairlərimizdən biri demişdi ki, şair özü şeiri yazanda, məsələn, bir Kərbəla barədini, bir digər barədə şeirlər yazanda özü nə qədər hal, nə qədər çox təsirlənibsə, oxucunu o qədər də çox təsirləndirə bilər. Bizim elə şairlərimiz var ki, həyatda yoxdular, amma bəlkə də həyatdan, cismani həyatdan gedəndən sonra daha çox diridilər. Çünki yaşadıqları müddətdə onsuz da şeirlə ən çox xidmət ediblər. Çoxun heç başqa üsullarla xidmət eləməyə imkanları da olmayıb. Və bu şairlər hələ də xidmətlərini davam elətdirirlər, kitabları alınır, oxunur,
şeirləri deyilir, ən çox da xanəndələrin ifasında. Bu gün də əyləncə dünyasında deyək ki, biraz şeytani əyləncələrin bol olduğu bir zamanədə daha çox Əhl-i Beyt məddahları bu şairlərin yaradıcılıqlarına yer verirlər öz ifalarında. Çünki bu dini toylarda başqa əyləncələr çox olmur. İstər-istəməz başqa mövzularda şeirlərin özü də dini toylarda daha çox tələb olunur. Yəni şeirin özünə ümumi, tək dini şeirlərə yox. Şeirin özünə də, mənə də hərdən deyirlər ki, sən niyə özünü qapayırsan bir qapalı bir mühitə, yəni dini mühitə, ya nəyəsə. Mən deyirəm ki, bunun mənə təlabat oradadır. Dini şeir oxumasan da. Yenə də klassik ədəbiyyata da baxırıq, hər şeyə baxırıq ki, dinimiz insan qəlbinə fayda verə biləcək hər şeyə üstünlük verir. İstər-istəməz bu olur. Digər əyləncələri, insan qəlbinə zərər verən əyləncələri qadağan elədiyicəm. Məlum məsələdir ki, insanlar qəlblərinə fayda verən əyləncələrin üstünə qaçırlar. Adətən dini şeir deyilmir. Məsələn, irfani şeirlər, siz Seyid Əzimdən də oxuyursunuz, Nəsimidən də oxuyursunuz. Çünki zahirən onsuz da aşiqanə görünür bu şeirlər. Biz buna irfani də deyirlər, tohidi şeirlər də deyirlər. Belə yanaşırıq ki, şair özü fikrində Allahı tutubsa yazanda, Allaha qarşı olan eşqindən danışırsa, öz mərifətini qəlbi ilə müşahidə edib mərifəti çatdırmağa çalışırsa, buna irfani şeirlər deyilir. Bilirəm, yorğundur Kamran qardaşımız. Amma inşallah ki, xidmətimizi Allah qəbul eləyər. Bir ifadə istəyərdim sizdən. Mən qulami, xanədanəm, padişahımdır Əli. Könlümü qılmış münəvvər, mehrimahımdır Əli. Ehtiyacım anədür, poşt-i pənahımdır Əli. Qibləgahımdır Muhəmməd, səcdəgahımdır Əli. Cayayan. Gəldilər həqdən bəyanı, sirri ağaz etdilər. Sözlərindən aləmin mülkünə pərvaz etdilər. Həmdinillah biz gədani, məhrəmi raz etdilər. Qibləgahımdır Muhəmməd, səcdəgahımdır Əli. 18 min aləmin içində yan sultanlar duyur. Ərsəyi meydan içində mərd meydanlar duyur. Baxdığımca hər nəzərdə gördüyüm onlardır. Qibləgahımdır Muhəmməd, səcdəgahımdır Əli. Cayan. Cəhd edim cani könüldən bulmuşayam mən rəhbəri. Gəzməzəm nadan kimi ruhi zəmində yəl sərsəri. Bir xəbərdir bu müəmmadəyən olan divu pəri. Qibləgahımdır Muhəmməd, səcdəgahımdır Əli. Cayayan. Zümrəyi nacidiniz, həm əsxəriyə əsxəriz. Məhdi sahib zəmanəyə biz təvəlla eyləriz. Ey Nəsimi, ey Nəsimi, həmdinillah
kabulümüzde izleriz. Qibləgahımdır Muhammed, səzdəgahımdır Ali. Adı va qurban, yolu va qurbayan. Allah sözümüzə qüvvət versin. Bayağı bayatı da oxudu ki, Allah dostuyla dost ol, Allah da dost olsun. Qəribədir, harda Allahdan söz düşdüsə, mütləq Allah dostlarından da söz düşür, orada danışırıq. Məsələn, verilişin mövzusu irfani şeirlərdir. Biz mövludlarda yad edirik Əhl-i Beytdən ayrı-ayrılıqda şeirlərə, musiqilərə yer verilir bu verilişdə, digər verilişlərdə də. Amma məhz mövzu Allah olanda, yəni irfani şeirlər olanda belə, yenə də gedib görürəm ki, şairlərimiz də, əməkdaşlarımız da yenə Əhl-i Beytə, Əhl-i Beyt mövzusuna toxunurlar. Əlbəttə bizim dərrakəmiz, bizim dərrakəmizi yaradanı dərk etməyə qadir deyil. Onu dərk etməyimiz üçün də vasitələr lazımdır. Amma Ramazan ayında ən çox yad edilən imam Əl-Əli Salam olur istər istəməz. İstəyərdik bir Əl-Əli Salamdan şeir eşidək sizdən. Ana bətnində insana olur ehda Əli eşqi. Ana bətnində insana olur ehda Əli eşqi. Qəsavətdən ölən qəlbi edər ehya Əli eşqi. Haramzada olan kəsdə bu eşqin mayəsi tutmaz, zinadan var olan şəxsi edər ifşa Əli eşqi. Xuda eşqindən özgə eşq olarsa qəlbidə hasil, xərab eylər səlamət qəlbi, istisna Əli eşqi. Olar eşqi xuda kamil, sənə aşiq olan kəsdə sənin eşqünlə mülhəqdir xudanın ya Əli eşqi. Namazı rahdu zəxdür, əlini sevməyən fərdün, sirat əl-müstəqimdən üçün budur məna Əli eşqi. Səni aşiqlər ilə çəksələr həşrə, təlaş etmə mücahid, sorsalar söylə, nədür sevda Əli eşqi? Mücahid, sorsalar söylə, nədür sevda Əli eşqi? Təşəkkür edirik gözəl var, şeyini var, görə. Amma bir sual vermək istəyirəm. Haramzadədə Əli eşqinin mayası tutmaz. Belə fikirlər var, hədislər də var. Ümumiyyətlə, bir adam bir əməl eləyirsə, və yaxud bir xalis haqqı qarşı çıxırsa, mütləqdir ki, o haramzadədir. Yəni, halalzadədə o xislət yarana bilmir. Yəni, bəzi pis xüsus xislətlər var ki, onlar halalzadədə onun mayası tutmur, pis xislətin. Amma haramzadədə xeyir bir xislətin mayasını tutmamağı biraz qaranlıq qaldı mənim özüm üçün ki, onda belə çıxır ki, həmən insanla heç Əl-Əli Salamı qəbul edib etməməyin və yaxud düşmənçilik etməyinin sorğu-sualı da gedməyəcək. Sorğu-sualı getsə ədalətsizlik olar ki, qiyamət günü. Deyər ki, mən bu dünyaya haramzadə kimi gəlmişdim, əlini də qəbul edə bilmədim. Sən, ay Allah, sənin hökmün belə idi ki, haramzadə onu qəbul edə bilməsin. Ümumiyyətlə, bəzən hədislər gəlib çıxır ki, Kamal indi eşitmiş hədisləri ki, Əl-Əli Salama olan sevgini kimin ki sevgisi yoxdur, o insanı o haramzadı bilirdilər. Bəzi istisnalar da var. Belə biraz şəri hökmlərlə də götürsək, haramzadı olan şəxsin beş namaz dayanması qadağan olunur. Ancaq istisnalar var ki, bəzən olur ki, haramzadı olan şəxs hansısa bir məqama çatır, bəzən olur ki, iman baxımından daha güclü olur, daha yüksək olur. Bu istisnalar var, insanı Allah faal-i muxtar yaradıb. Ancaq bu şərtlər də var ki, yəni o çətin məsələdə. Bu
çətinliklərlə belə o öz imanını saxlasa, inşallah ki, ahirətdə daha yüksək məqamlara nail ola bilər. Kamran, yenə də bir Əl-Əl Əs-Salamdan bəlkə bir şeir gətirmişsə, onu eşitsin. Bismillahirrahmanirrahim, ey imami əvvəli əhli şəriyyət, ya Əli. Tacdarın layiqi mülki fəzilət, ya Əli. Səndə dəryalardan artıq var yar, kəramət, ya Əli. Ey ədaləyət, ey şücayət, ey səxavət, ya Əli. Əhli aləm görməyib bir gül sənin tək xarisiz. Görməyim sultani heç gəyəzdir həmi dinarisiz. Qoymadın heç zəngidə peyğəmbəri sərdarisiz. Kim tutubdu üç gecə gündüz oruc iftarisiz. Kimdə var duyuyor bu şərafəyət, bu kəraməyət, ya Əli. Sən şəhidi Kərbəlanın başərəf üstadı sənyən, din-i İslami hənifün məktəbi ilşad isən, Həq tələb insanların fərmandəhi fəryadı səyən. Xoş sənüyün əhvalü və peyğəmbərün damadı səyən. Səndədir vallahi səndə bu ədalət, bu kəramət, ya Əli. Kim sənin təyyək sinədə hər ləhzə yaşu rası var yar. Kim sənin tək eşki var, ehsası var, təqvası var yar. Hansı bir şəxsin evində Həzrəti Zəhrası var, Həzrəti Zəhra hələ qalsın, kimin əbbası var, səndədir, səndə bu izzət, bu ləyaqəyət, ya Əli. Gülüm gülabə gəlməsün Əlisiz, üzüm turabə gəlməsün, yəni torpağa gəlməsün Əlisiz. Nəkir münkirəyə deyün cəza günündə, suvayal cəvabə gəlməsün Əlisiz. Əziz tamaşaçılar, nəfslərin cilovlandığı, könüllərin cövlan etdiyi ayda sizə eşq dolu ömür arzulayırıq. Amma düşdüyün eşq Əli eşqi deyilsən, nə vüsal, boş yerə yüz yol açıb bağlama hicran qapısın.